Milli baş örtüyümüz olan kəlağaylar hələ qədimdən ölkəmizdə müxtəlif bölgələrdə, xüsusilə Təbriz, Gəncə, Şəki, Şamaxı, İsmayıllı, Naxçıvanda yüksək keyfiyyətlə istehsal olunur. Hər bölgənin kəlağaysı digərindən əsasən haşiyəsindəki ornamentlərə görə fərqlənir. Şəki və Baskal kəlağayları içərisində şahbuta, sayabuta, xırdabuta çeşnilərindən daha çox istifadə olunur. Bir kəlağayın hazırlanıb ərsəyə gəlməsi üçün 2 gün sərf olunur. Bu 2 gün müddətində kəlağayı qəlibləndikdən sonra, müəyyən bir proseslərdən keçdikdən sonra boyanma prosesidir və məngənə vasitəsilə qurudulduqdan sonra sıxılıb istifadəyə verilir. Kəlağaylar qəlibləndikdən sonra müəyyən bir boyama prosesi var. O boyama prosesində adını hallandırdığımız sarağan ağacının boyası ilə hazırlanır. Butalar, milli ornamentlərlə bəzədilən kəlağaylar ipək parçalardan hazırlanır. Əsrlərcə tarixi olan milli baş örtüklərimizin ərsəyə gəlməsi mürəkkəb proses olduğundan burada bir neçə peşə növünün nümayəndəsi, toxucu, qəlibçi, kəlağayçı, boyaqçı iştirak edir. Boyanmasında isə sumaq, zirinc, narınc, cıralma, zəfəran, qarağat və s. bitkilərdən istifadə olunur. Bəli. Mənim götürdüyüm bu kəlağayı klassik noxudu kəlağayı adlanır. Nəyə görə belə adlanır? Çünki üzərində bax bu cür kiçik halqaları nöqtələr var. Ona görə də ona noxudu kəlağayı deyirlər. Eyni zamanda nəzərinizə çatdırım ki, kəlağayı bu rəngi almaq üçün soğan boyasına salınıb. Kəlağaylar hazırlandıqdan sonra birbaşa Azərbaycan daxilində satışa buraxılır. Satış yalnız Azərbaycan deyil, bir çox Avropa ölkələrində də, həmçinin eyni zamanda MDB Şərqi Avropa ölkələrində də satışa həyata keçirilir. Bu minvalla da kəlağayların yalnız Azərbaycan xanımları deyil, turistlərin də bir çox diqqətini cəlb etmiş olur. Heyratı, soğanı, istiotu, albuxarı adlı əlvan kəlağaylar da vaxtilə yaxın Şərq və Qafqaz xalqları arasında böyük şöhrət qazanıb. Şöhrəti dünyaya yayılan Azərbaycan qadınının gözəllik rəmzi hesab edilən kəlağayı 2014-cü ildən UNESCO-nun qeyri-maddi mədəni irsin reprezentativ siyasına daxil edilib. Gülnar İlqarqızı, Fərid Ələkbərli, Teleseher.